Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Cəbur rayonu Vakən sakiniyəm. Adım Abdüləyəm, Urqulu Abdüloğluyam. Birinci qrup əlməm, yasaq əstəcəyəm. Mən sizə xaric edəm, mən evim qəzalı vəziyyətdədir, uçuruz ev. Çox pis vəziyyətdədir evim mən. Xaric edəm, mənə köməkliyimizi əsirgəməyəm, mənə köməkliyim. Bu yaxın günlərdə evdə tək edəm. Yoldaşım məsumumu aptika dərmən almağa gedmişdi. Ev sürgələndi, evin bir tərəfindən bir metrə gibi uçur çıxırdı, bazı yerdədir. Danış. Xaric edirəm, mən köməkli gelin bu barədə. Hətta yerə bilmərəm, mümkünsə, bir dənə də araba kömək edin, köməkli gelin, araba versin, oturam. İcra başçısı yadı baxsın. Hər yerə məlumat edirəm ki, icra başçısına da. Gəlib baxmırlar, baxırlar, çıxıb gedir, heç bir tədbir görmürlər hələ. Çünki evim də uçurlar, da uçurlar. Ev qəzalıqda uçurlar. Ev qəzalıqda uçurlar, pis vəziyyətdə ev bu dəyək. Xəstəyə yoldaşıyam məndə. Xəstəyə yoldaşıyam məndə, hər yerdəki olmuşam. Fövqəladən tikinti nazirliyinə özüm getmişəm. Şəxsən İlxan Əsədovun qəbulunda da olmuşam. Ora ərzə də yazmış, o əlimizdə sübutlarımız da var. Neçə dəfə Adqabı rayonunda olmuşum. Ərzə ilə müraciət eləmişim. Bəlkəm. Bir nəticəsi yoxdur. Hər yerdə, bu da baxımda, görün, hər yer uçulur, tökülür. Evin qabağına da ağır yüklü. Tornacı, elektrik qatarı gedir, qatarlar gedir, ev sirkələnir. Neçə dəfə icranın qəbulunda olmuşam, icranın indi işləmir də o adam. Sahib bütün bələdiyə ilə, kəsavətləri ilə adam bir qəbul edib, onda da müraciət eləmişəm. O da mənə dedi ki, gördünüz, uçur, qaçır. Mən indi son pənahım sizsiz. Yoldaşım da bir də görə əlindi, 12 ildir yataq xəstəsidir. Heç rə. Mən bu işim da olur. Nasıl olmayı?